Hoş gördük hər birinizi əziz dostlar, salamlayıram sizi. Azərbaycan TV yenidən efirdədir və bugün də çox maraqlı bir məsələ ətrafında sizinlə fikir mübadiləsi aparacağım. Artıq hər biriniz bilirsiniz ki, koronavirus pandemiyası qlobal bir problemə çevrilib. Hər bir dövlət də onunla mübarizə aparır və demək olar ki, bugün bütün dünya birləşir. Əlbəttə ki, bütün dünyanın alimləri, bütün dünyanın siyasətçiləri, sosial, iqtisadi məsələlərlə məşğul olan ekspertləri koronavirusun təkcə insanlara tibbi bioloji zərbələrini deyil, eyni zamanda sosial, iqtisadi, siyasi və digər yaratdığı problemlərin həllindən çıxış yolu tapmağa çalışırlar. Əlbəttə, koronavirusla mübarizə ayrı-ayrılıqda da dövlətlərin gücünü, qüdrətini, hər bir dövlətin, hər bir ölkənin, hökumətinin xalqına, millətinə xidmətini, eləcə də hər bir cəmiyyətin milli həmrəliyini ortaya qoyur. Koronavirusla kim necə mübarizə aparacaqsa, ondan da o cür ya qalib, ya da məğlub çıxmış olacaq. Əlbəttə, bugün artıq dünyada çox bir acı mənzərə görünməkdədir. Biz Avropa ölkələrində, xüsusilə İtaliyada, İspaniyada, Fransada, Almaniyada, Böyük Britaniyada, eləcə də Amerika Birləşmiş Ştatlarında gün ərzində 1000-in, 2000-in üstündə yoluxmanın, hətta 500-ün, 1000-in üstündə insan ölümünün şahidi oluruq. Əlbəttə, bütün bunlar insanlarda müəyyən qorxu da yaradır, panika yaradır. Amma hər bir cəmiyyətin özünün də milli mənəvi dəyərləri, söykəndiyi qaydalar mövcuddur. Və bu baxımdan Azərbaycan xalqının bəxti gətirib. Həm xalq olaraq, cəmiyyət olaraq, həm də Azərbaycanda idarəçiliklə məşğul olan milli hökumət baxımından. Təbii ki, bütün dünyada pandemiya yaratdığı ağır tibbi, sırf insan sağlamlığına vurduğu zərbə baxımından mənzərəni görərkən, Azərbaycanda vəziyyət şükür olsun ki, yaxşıdır. Bugün demək olar ki, 400-dən bir qədər artıq insan xəstəliyə yoluxub və təxminən 5-6 nəfər isə vəfat edib. Əlbəttə, bütün bunlar nəyin nəticəsidir? Bir iki növbədə hökumətin atdığı, zamanında atdığı addımların nəticəsidir. Sərhədlər vaxtında bağlandı, karantin rejimi tətbiq olundu, həkimlər səfərbər oldu. Həkimlərin təbii ki, ayrıca fədakarlığı mütləq qeyd olunmalıdır. Onlara hər birimiz təşəkkürümüzü bildirməliyik ki, öz sağlamlıqlarını, ailələrini təhlükəyə ataraq koronavirusa yoluxmuş insanların sağlamlığının qaytarılmasına məşğul olurlar. Dövlət vaxtında addımlar atdı, xəstəxanaları müəyyənləşdirdi, yüksək ulduzlu otelləri karantin zonalarına çevirdi, sərhədlərdən daxil olan ayrı-ayrı ölkələrdən gələn insanları karantin rejimində və sərhəd yanı ərazilərdə saxladı, karantin rejimini tətbiq etməklə onların sağlamlığını yoxlayır, onlar sağlam olarsa, testləri mənfi çıxarsa, təbii ki, hərə öz evinə buraxılacaq inşallah. Eyni zamanda bugünə qədər ölkədə 40 mindən artıq insan testlərdən keçirilib, test yoxlamaları aparılıb. Bütün bunlar o deməkdir ki, dövlət koronavirusla mübarizədə nə bacarırsa, onu da edir, hətta artığını edir. Amma cəmiyyət olaraq da bizim üzərimizə düşən vəzifələr var. Biz də hər birimiz karantin rejiminin qaydalarına əməl etməliyik. Evdə oturmalıyıq. Bizim evdə oturmağımız, ac qalmağımız demək deyil, dostlar. Artıq Azərbaycan 30 ilə yaxındır ki, müstəqildir və bu 30 ildə Azərbaycanda acından bir nəfər də olsun ölən olmayıb. Amma xəstəlikdən demək olar ki, hər gün insanlar ölür. Və bugün bu pandemiya bizim hər birimizin ailəsi üçün təhlükəlidir. Ona görə də hər birimiz məsuliyyətimizi dərk etməliyik. Evdə qalmalıyıq və ailəmizi, uşaqlarımızı, cəmiyyətimizi, dövlətimizi qorumalıyıq. Bu bizim bugün üçün ən böyük vətəndaşlıq borcumuzdur. Əlbəttə ki, hər bir dövlətin pandemiya ilə apardığı mübarizə də bir nümunə təşkil etməlidir. Və bugün əminliklə deyə bilərik ki, Azərbaycanın pandemiya ilə apardığı mübarizə bir nümunə təşkil edir dünya üçün. İlk növbədə pandemiyanın qarşısını almaq üçün önləyici tədbirlər, ilkin tədbirlər özü bir nümunəvi xarakter daşıyır. Ondan sonraki addımlar da əlbəttə ki, bir çox dünya ölkələri üçün
bir model nümunə xarakteri daşıyır. Birincisi, Azərbaycanda karantin rejiminin qaydalarının tətbiq olunması və ona riayət olunması nəzarət edən polis işçilərinin fəaliyyəti qeyd olunmalıdır. Bugünə qədər elə bir fakt göstərə bilməzsiniz ki, Azərbaycan polisi kiməsə qarşı köbulluq edib, kimisə nahaqdan həbs edib, kimdənsə rüşvət alıb və s. və s. məsələlərə. Amma biz baxırıq ki, dünya ölkələrində polis hansı əməllərdən çıxır? Çində başına torba keçirmək insanları karantin rejiminə məcbur edir. Hindistanda insanları şalbanlara bağlayıb kötəkləyirlər. Yolda ağaclayırlar, şapalaqlayırlar, təpiğin altına salırlar. Onlara idman elətdirirlər, yəni bir növ işgəncə verirlər. Almanya'da, Fransa'da, İtalya'da ordu şəhərin içərisindədir. Xüsusi təyinatlar insanlarla elə davranır ki, sanki terrorçu ələ keçirir. Bu mənada Azərbaycan nümunəvi xarakter daşıyır. Azərbaycan polisinin fəaliyyəti, fədakarlığı mütləq qeyd olmalıdır. Çünki polislər də karantin rejiminin tətbiqi ilə bağlı gecə gündüz iş başında olub, özünün və ailəsinin də həyatını təhlükəyə atır. Çünki bu gözə görünməz düşmən gələndə demir, mən gəlirəm. Yoluxduranda demir ki, yoluxdurdum səni. Onun görə polislərin fəaliyyətini mütləq dəyərləndirməliyik. Həkimlərin fədakarlığı, polislərimizin isə cəsarəti mütləq qeyd olunmalıdır. Eləcə də dövlət qurumlarının təmkinli davranması, səbirlə davranması, qəbul etdikləri qərarları vətəndaşları maarifləndirmə yolu ilə karantin rejiminə tabi olmalarını, evdə qalmalarını, dövlətə dəstək olmalarına səbirlə yanaşdı və əlbəttə ki, bu fəaliyyətini də səbirlə həyata keçirməkdədir. Və əlbəttə ki, dövlətin karantin rejimində insanların sosial rifahını da düşünən dövlət oldu. Dövlət demək olar ki, ona qədər proqram tərtib etdi. Bu proqram çərçivəsində muzla işləyən insanların əmək haqqının ödənilməsindən tutmuş, zərərə düşmüş sahibkarların zərərinin ödənilməsinə, kredit borclarının zəmanət altına alınmasına, eləcə də tələbələrin xərclərinin dövlətin üzərinə götürülməsinə və s. və s. müxtəlif sahələrə və demək olar ki, hər bir ailəyə toxunan sosial-iqtisadi proqramlar qəbul olundu və bu da yüksək dəyərləndirilməlidir. Amma bugün biz dünyada müxtəlif nümunələr görürük ki, dövlət qurumları, hökumətlər pandemiya ilə bağlı vətəndaşlara da çox sərt davranırlar. Məsələn, Türkmənistanda koronavirus sözünü işlətmək və çöldə maska ilə gəzmək bir ilə qədər həbs deməkdir. Yəni, bu onu göstərir ki, bir çox ölkələrdə artıq koronavirusla mübarizə sahəsində demək olar ki, siyasi və ictimai sahəni də əhatə edən bir çox radikal addımlar atılıb. İndi siz düşünün ki, Azərbaycan ya Türkmənistan kimi, ya Hindistan kimi, ya İtaliya kimi, ya Almanya, Fransa kimi addımlar atsaydı, o zaman Azərbaycanın bu radikal müxalifəti, təxribat törətməyə çalışanlar müstəqil şəkildə, azad şəkildə çıxıb sosial şəbəkələrdə təxribat törədə bilərdilərmi? Heç bir halda. Əgər Əli Kərimli Türkmənistanda yaşasaydı, onun asanlıqla həbs olunacağını görəcəkdiniz. Yaxud da Əli Kərimli onun trolları Hindistanda yaşamış olsaydı, onların kötəkləndiyini görəcəkdiniz. Amma Azərbaycanda demokratik mühit də qorunub saxlanılır. Baxmayaraq ki, pandemiya təhlükəsi bütövlükdə hər bir sahəyə nəzarətin həyata keçirilməsini labidləşdirir. Əgər dövlət qurumları insanları evdə qalmağa çağırırsa, mütləq buna əməl etmək lazımdır. Daha Əli Kərimin trolları kimi sosial şəbəkələrdə ay acından öldüyü evdə niyə karantin rejiminə əməl etməli kimi danışmaq lazım deyil. Mən əminəm ki, o sözləri yazanlar da Əli Kərimin təlimatı ilə hərəkət edən trollardır. Həmən adamlara sual etmək lazımdır ki, sən axı necə acından ölürsən ki, sənin əlində 1000 manatlıq telefon, evində 30-40 manatlıq internet paketi və heç bir üçün gücün yoxdur, bütün günü oturub ancaq rəy yazırsan, şərh yazırsan ki, ay acından öldük. Acından ölürsənsə, bu reallıqdırsa, ged 1000 manatlıq telefonunu sat, bu 20 gün karantin rejimində yedir uşağına. İnternetə pul vermə, onun pulunu yedir uşağına. Təbii ki, belə bir şey yoxdur. Və bütün bunları yazanlar təxribatçıdırlar, bunu belə bilin, əziz tamaşaçılar, əziz dostlar. Belə bir məqamda
mən xüsusilə Qarabağ əhalilərinə, Qarabağ müharibəsi zamanı əzalarını itirmiş, müxtəlif yaralar görmüş insanlarımıza, qazilərimizə, şəhid analarına, şəhid ailələrinə müraciət edirəm. Niyə sursunuz axı? Niyə imkan verirsiniz ki, Əli Kərimli kimi bir ruhi xəstə çıxsın, aranı qarışdırsın? Axı bu dövlət bizimdir. Qarabağ qaziləri, siz bu dövlət uğrunda qanınızı vermişsiniz, canınızı vermişsiniz. Şəhid ailələri, sizin övladlarınız şəhid olub bu dövlət uğrunda. Bugün hakimiyyət, Prezident İlham Əliyev bu ölkəni qorumağa çalışır. Xalqımızın sağlamlığını qorumağa çalışır. Amma siz susursunuz. Əli Kərimli kimi ruhi xəstələrin ayağının yer almasına imkan yaradırsınız. Mən sizin hər birinizdən xahiş edirəm. Keçin sosial şəbəkələrə, kameralar arxasına, elə evdəncə məlumat yayın, informasiya yayın, status yazın ki, Əli Kərimli kimi dövlət xainləri, xalq düşmənləri yığışdırsınlar bu təxribatlarını. Görün, Əli Kərimli nə qədər ruhi xəstədirsə, dünən canlı yayımda çıxış eləndə deyir ki, mənim bir ay bundan qabaq verdiyim tövsiyələri bugün Trumpla Putin yerinə yetirir. Siz təsəvvür edirsiniz ki, bu insan nə qədər dəlidir? Bu insanın yeri dəlixanadır. Hansı bir normal düşüncəli insan durub deyər ki, mənim verdiyim təklifi Trumpla Putin bugün həyata keçirir. Aydındır ki, bu insan ruhi xəstədir. Onun ətrafındakılar da ruhi xəstədirlər. Onları maraqlandıran bizim xalqımızın sağlamlığı deyil, onların cibləridir. Ona görə də şəhid anaları, şəhid ailələri, Qarabağ qaziləri, susmayın, sizin sözünüzü bizim cəmiyyətimiz baş üstündə qəbul edir. Cənab Prezidentin evdə qal cəmiyyətimizi qoru, güc birlikdədir, eşq olsun həkimlərimizə kimi şuarları sizlər də yayın, sizlər də paylaşın, cəmiyyətimiz sizə qulaq asacaq. Və əlbəttə ki, Əli Kərimli kimi ruhu xəstələrə də sözünüzü deyin. Onları ictimai qınağa tuş gətirin. Dövlətin gördüyü tədbirlər nəticəsidir ki, bugün Azərbaycanda koronavirusdan ölüm sayı yüksək deyil. Bugün İtaliyada 10 mindən artıq insan ölübsə, Azərbaycanda 6 nəfər ölüb. Bəs nə oldu Avropanın, Amerikanın o qədər güclü olan səhiyyəsi? Demək ki, dövlət rəhbəri, hökumət vaxtında addım atmasaydı, Azərbaycanda Avropadan daha pis vəziyyət olacaqdı. Əziyyət çəkən kim olacaqdı? Biz xalq, biz vətəndaşlar, biz insanlar. Amma bu bədbəxt və ruhu xəstə Əli Kərimli deyir ki, hansısa gözü görünməz bir səbəbdən Azərbaycanda ölüm sayıları azdır. Yəni bu insanda görün, çatır mı ağıl? Bu insanda ümumiyyətlə beyin deyilən bir şey var mı? Düşünə bilirmi? Bu insanda egoizm, düşmənçilik xislətləri o qədər güclüdür ki, prezidentin, hökumətin atdığı effektiv addımları dilinə gətirməyi belə istəmir. Bilirsiniz niyə? Çünki ona sifariş verənlər deyə bilər ki, heç bir zaman İlham Əliyevin addımlarını müsbət dəyərləndirmə. Düşmənçilik deyil, nədir bəs bu? Bilirsiniz ki, artıq ölkədə karantin rejimi xüsusi rejimlidir. Metrolar bağlanıb, avtobuslar ekspres xəttinə keçiblər. Amma çox təəssüflər olsun ki, bir gün oyanırıq yuxudan, görür ki, metronun üstündə 15-20 nəfər yığılıb, polisə müqavimət göstərir, metroya girmək istəyir. Mən əminəm ki, bu təxribatların hamısını Azərbaycan Xalq Cəbhəsi Partiyası həyata keçirir, milli şuraçılar eləyirlər. Onlar hər vəslə çalışırlar ki, karantin rejimini pozsunlar ölkədə. Dövlətə, hakimiyyətə, hökumətə söz gətirsinlər, mənfi rəy formalaşdırsınlar. Necə olur ki, mart ayının 14-dən ölkədə karantin rejimi tətbiq olunursa, çayxanaların fəaliyyəti dayandırılırsa, tədbirlər qadağan olunursa, belə bir vaxtda Milli Şuranın üzvü Vahid Məhərrəmli çıxır 30-40 nəfərlə balacı bir kafedə görüş keçirir, tədbir keçirir və bunu sosial şəbəkələrə yayırlar. Bu təxribat deyil, nədir bəs? Hüquq mühafizə orqanları, o metronun qarşısına yığılanları, bilərəkdən parka gələnləri, polisə müqamət göstərənləri bir-bir araşdırsınlar və görəcəksiniz ki, onların uzaqdan yaxından Əli Kərimli ilə, Xalq Cəbhəsi Partiyası ilə, Milli Şura ilə, ölkədə xaos yaratmaq çalışan qüvvələrlə əlaqələri, bağlantıları üzə çıxacaq. Ötən gün canlı yayımda Əli Kərimli deyir ki, heç kəs evdə oturmayacaq, karantin rejiminə əməl etməyəcək, bayıra çıxacaq. Yəni, Əli Kərimli şuraltı olaraq insanlara demək istəyir ki, evdə oturmayın, karantin rejimini pozun. Bunun adı təxribatdır.
Bunun adı düşmənçilikdir, əziz tamaşaçılar. Sizin hər biriniz bilin ki, bu ölkənin bircə düşməni var, o da Azərbaycan Xalq Cəbhəsi Partiyasıdır. Milli Şura da onların ətrafında birləşən həmin o milli qürurdan və heysiyyətdən uzaq olanlardır. Mən adım kimi əminəm ki, Əli Kərimli karantin rejiminin pozulması üçün bir təxribat hazırlayır. Cəbhəçilər bu təxribatı həyata keçirməyə çalışacaqlar. Hüquq mühafizə orqanları bu mənada ayıq sayıq olsunlar, bunun qarşısını vaxtında alsınlar. Əli Kərimli təsəvvür edin ki, o qədər xəstə və düşüncəsizdir ki, artıq bir aydan çoxdur ki, prezidentin göstərişi ilə atletlər kəndi karantin zonasına çevrilib. Bu adam deyir ki, atletlər kəndi hələ də boşdur. Bu Sevinç Osman qızına özünə prezident deyə müraciət etdirir. Sosial şəbəkədə trollarına prezident deyə yazdırır. Bu adam o qədər düşüncəsizdir, ruhu xəstədir ki, deyir ki, ümumilikdə sosial proqramlara 900 milyon ayrılıb və bunu da 10 milyona böləndə hərəyə 90 dollar düşür. Bu nə məntiqsizlik, bu nə düşüncəsizlik, bu nə savadsızlıqdır. Əli Kərimi yaxşı olar ki, geçsin Amerikada ki, oğlunun səhhətinə maraqlansın. Londonda ilişib qalmış qızının, kiçik oğlunun həyat yoldaşının səhhətinə maraqlansın. Dövlət öz vətəndaşının, öz xalqının qeydinə qalır. Azərbaycan xalqın Əli Kərimli kimi ruhi xəstələrin fikirlərinə ehtiyacı yoxdur. Əziz dostlar, əziz tamaşaçılar, bilin ki, bugün dövlət bizləri qorumaq üçün hər bir şey edir. Karantin rejimini də tətbiq edib, evdə oturub çörək pulumuzu verməyə qədər də bütün adımları atır. Amma imkan verməyin ki, Əli Kərimli kimi beyinsizlər, ruhi xəstələr ölkəmizdə xaos yaratsınlar, qarşı durma yaratsınlar. Hər biriniz mətin olun, əziz dostlar. Hətta imkan varsa, özünüz sosial təşəbbüslə çıxış edin. Axşamlar çıxın balkonlara, əl çalın. Onu çəkin videoları yerləşdirin sosial şəbəkələrə ki, qoy insanlar həkimlərimizə, dövlətimizə, polisimizə olan dəstəyi görsün. Hətta məsələn bir qədər də siyasiləşdirsək, gənclər sosial aksiyalar təşkilləsən, elə evdəncə, evlərindəcə videolar çəksinlər. Əli Kərimlinin ruhu xəstə olduğunu, onun ruhu xəstəxanaya salınmasının vacibliyini desinlər. O adamın düşmən olduğunu desinlər. Əziz dostlar, əziz tamaşaçılar, hər birinizə möhkəm can sağlığı arzulayıram. Özünüzü qoruyun, evdən çıxmayın. Yaxınlarınızı, ailənizi, uşaqlarınızı qoruyun. Bizim özümüzü qorumağımız, cəmiyyətimizi qorumağımız deməkdir. Həkimlərimizi, polislərimizi qorumağımız deməkdir. Pandemiyanın nəticələri bir müddət sonra aradan qaldırılacaq. Amma çalışaq ki, biz bir xalq olaraq birlik, həmrəlik nümayiş etdirək və dünyaya çətin günlərdə milli həmrəlik, birlik nümayiş etdirmiş nümunəvi xalq olaraq, ilin xalqı olaraq daxil olaq. Sağ olun dostlar, hələlik. Əli Kərimlidən bu millətə kömək olmadı, kim onun başına oldu? Elə İlham Əliyev yaxşı.